Hər vaxtınız xeyir. Azərbaycanın aqrar sektoruna da danışmaq niyyətindəyəm və məhz son 20 il ərzində Azərbaycanda aqrar sektorun inkişaf mərhələlərini nəzər salmaq istəyirəm. Bəlli məsələdir ki, Azərbaycanda aqrar sektor durmadan inkişaf edir. Amma məhz onun sıçrayış mərhələləri, eləcə də Azərbaycanda həm onun ixrac, həm də idxal məsələlərinə baxanda ümumilikdə vəziyyətin hansı istiqamətə dəyişdiyini də araştırmaq lazımdır. Aqra Tevqatlar Mərkəzinin direktoru Firdovsi Fikrətzadə ilə real intervyuda qalaqımızdır. Bir dostum, hər vaxtınız xeyir, xoş gəlmisiniz. Əlbəttə, xeyir, təşəkkür edirəm. Məs bu gün kənd təsərrüfatı işçilərinin həm də peşə bayramıdır. Və məs bununla bağlı da birincisi təbrik edirəm. Və yediyimiz çörəyi, içdiyimiz suyu, dadına baxdığımız balığı, ət məhsullarını, ümumiyyətlə hamısı hər bir halda Azərbaycanın öz məhsulu olanda etraf ilim adamına daha şirin gəlir. Nə oğlum. Təşəkkür edirəm hökəmdar bey. Bu illərim 1 noyabr bizim Kənçarfa zəriflərinin peşə bayramı günü bu il çox əlamətlər, hadisələrindən həm də e, müşahidə olunur. Hüseyn Çixik oğlu öndərinin 100 illiyin tədbiri məsbə ilə düşür. Cənab prezidentin e, işdə və prezidentci Muhamməd Əsməsinin 200 illiyi bu il tamam olur. E, bu illərim Vətən müharibəsində bizim belədə də qələbəmizin yekun mərhələsini bu günlərdə artıq biz yaşadıq. Demək olar ki 200 illik bir yükün, 30 illik bir <coughs> ağır müharibə istırablarının elə bil çeynimizdən sanki yükün atıldığı bir hislərlə əlamətlərdir. Bax bu baypəşə bayramımız günü çox qürur duyuruq bundan, çox qürur duyuruq bu günümüzdən. Dövlətimizin bu cür uğurlu mərhələsi olan bir vəre düşürük. Və mən <coughs> münasibətlə bütün fermerlərimizi Kənçarvə sahəsində çalışan hisslərimizi təbrik edirəm. Həm peşə bayramı münasibətilə, həm də bizim üçün çox əlamətdar olan belə bir tarixi günləri yaşamaq münasibətilə. Bir e, də olsunam son 20 ilə baxanda ıı, kənd təsərrüfatı mənə heç də uzaq olmayan bir sahə olub vaxtı ki, mən bu nöqtəyə nəzərdən hə. də mənim özüm maraqlıdım, amma mən son 20 ilə baxanda ümumiyyətlə mən bu 20 iləcə ilə qiymətləndirmə ilə var. Aydın məsələdir ki, müəyyən məhsullar var ki, onların ıı, əkilməsi, bəcərilməsi də xüsusi diqqət ayılır. Aydındır ki, bəs taxılla bağlı olan müəyyən problemlərimiz var idi ki, onların həllinə çox sürətlə gedirik. Plus, ə, işğaldan azad olunmuş ərazilər bizim üçün əlavə olaraq daha böyük bir resurs, plus, mən bəli. resurs mənbəyi oldu. Bəs bütün bunlara baxanda son 20 ili aqrar nöqteyi nəzərdə necə qiymətləndirmək olar? Əlbəttə biz əgər müstəqil Azərbaycanın ümumiyyətlə kənd sərfətinin inkişaf trayektoriyasını qısa bir icmal etsək, biz burada təqribən 3 bir mərhələ şərti ola 3 mərhələni görmüş oluruq. Biri budur ki, biz 91-95-ci illərdə keçilmiş bir mərhələdir. Bu nə ilə bağlıdır? Biz müstəqilliyimizi əldə edəndə birinci mərhələində şərt olaraq dediyimiz bu birinci mərhələdə Müstəqilliyimizi əldə etdikdən sonra bazar iqtisadiyyatına keçidlə bağlı bir çağırışlarla yanaşıb, yəni biz yalnız yəni, transformasiya Hı. çağırışları durmuşdu qarşımızda. Bundan da paralel <coughs> bizim cəlb olunduğumuz müharibə və dövlət idarəetməsində o dövrdə olan çoxlu problemlər. Biz həmin dövr məs böhran dövrüydük ki, biz 91-95-ci illərdə kənd sərfatının 50-60% təqribən geriləməsi oldu. Bilirsiniz ki, Uğurlar 93-cü ildə hakimiyyətə gəldikdən sonra Əqrar islahatların Azərbaycanda, müstəqil Azərbaycanda Hı -hı. Islahatlar müstəqil Azərbaycanın müstəqil Azərbaycanında ilk dəfə əqrar islahatları apardı. O müstəqil Azərbaycan deyil, ümumiyyətlə postsovət məkanında çox unikal bir islahat təcrübəsi oldu. Məsələn 94-cü ildə biz əsrin müqaviləsi bizim üm ökdə iqtisadi inkişaf tariximizin çox əhəmiyyətli bir mərhələsi hadisə sorun. Əsrin müqaviləsinin sentyabrda bağlanmasından dərhal sonra Ulu öndər əqrar islahatlarına aparılmasından bağlı ictimai müzakirələr başladı. 94-95-ci illərdə demək olar ki, ictimaiyyətin bütün nümayəndələrinin geniş cəlb olunması ilə iştirakı ilə keçirilən bu müzakirələr nəticəsində Azərbaycanda çox unikal bir ağray ıslahat modeli formalaşdı. 96-cı ildə postsovet məkanında ilk dəfə Azərbaycanda bütün torpağın bir məna ilə olaraq kənd təsərrüfatında, kənd yerində yaşayan insanların məşğul olması üçün əvəzsiz ödənilmə özəlləşdirilməsi bir proses baş verdi. E, sonralar dünya qanunçu bu hesabı bu prosesi, yəni həm sosial ədalət və iqtisadi səmərəllik e, prinsiplərinin Hı. hər ikisinin təmin olduğu bir islahat modelini qiymətləndirdi. E, o dövrdə çox ciddi bir məsələ idi. Bilirsiniz, çox rahatdı o dövrə qiymət verib. Şəhər. Şey. Amma o dövrdə belə bir təcrübə yox idi ki, dövlətin tam mülkiyyətində olan sektorda islahat aparıb, bazar iqtisadiyyatı münasibəti qurmaq, özəl sektor yaratmaq. O özü bunun müxtəlif prinsiplərini olmalıdı. Bunlar tam qeyri-müəyyən şəraitində idi. Mən Ol dövlətin siyasi iradəsi ilə bu proses uğurla başa çatdı və o 91-95-ci illərdəki arızi doluq geriləmə 96-cıda ilk dəfə simvolik olaraq təqribən xatırlamamağım səhv eləmirəm isə 0.8 və ya 0.6 faizli bir artım ilə ilk dəfə geriləmə artımı ilə əvəz olundu. O dövrdən bəri kənd sərfəyatının əzəl e, sektor əsasında bazar münasibətləri arasında inkişafı prosesi başladı. Və demək olar ki 96-da başlayan proses artıq 98-ci illərdə başa çatdı. Daha sonra ə, ilk dəfə orada vergi güzəştləri tətbiq olundu, sektora dəstək mexanizmləri yəni, yaradıldı. Bundan sonra Azərbaycanın da ağray islahatlarının ikinci mərhələsi başladı. Mən sizə deyim ki, yəni bu gün جناب prezidentin ə, ilk dəfə prezident olmasının 20 illik keçən dövr həm də ağray islahatlarının ikinci mərhələsini xarakterizə edir. Nəyə görə? Bunun da tarixə əsasları var. Çünki ə, oktyabr ayında cənab prezidentdə 2003-cü ilin noyabr ayında bir fərman imzaladı ki, sosial iqtisadi inkişafın sürətləndirilməsi tədbirləri ilə bağlı bir fərman verildi. Orda hökumətə verilmiş tapşırıqlardan biri buyurdu ki, aqrar islahatların ikinci mərhələsindən bağlı proses başlasın. Yəni həm də 2003-cü ilin noyabr ayında aqrar islahatların ikinci mərhələsinə dair siyasi qərar verildi. Mm -hmm. Və bu siyasi qərarın əsasında islahatların ikinci mərhələsi də başladı. Nələr baş verdi? Dedi islahatların ikinci mərhələsini nələr xarakterizə edir? Artıq torpaq özəlləşdirilib. Dəyimiz kimi ulundarını apardığımız silahlarla özəl öz, sektor formalaşıb, bazar münasibətləri formalaşıb. İkinci mərhələdə bu bazar iqtisadi ölkələrində olan dəstək mexanizmlərinin çox geniş geniş əhatəli dəstək mexanizmlərinin tətbiqinə başlandı Azərbaycanla. Məsələn, bir çox dəfə kanser vəzifə baxıldı ki, problem kanser vəzifə texnikasının təminatında ciddi Hı -hı. problem var. Dövlət leasing ASC-ə yaratdı. Dövlətin dəstəyi ilə Kənd təsərrüfatının texnikasının təyinatla başlanıldı subsidiyayla. Fermerlərə birbaşa subsidiyalı mexanizm yaradılmağa başladı. Yəni bilirsiniz ki, əkinə görə, sonra əlavə olaraq buğdaya görə, sonra bu proses təkmilləşdirildi, toxuma görə, müxtəlif məhsullara görə subsidiyalı mexanizm yaradıldı. Daha sonra heyvandarlığın cins əsaslı da inkişafı üçün cins malları subsidiyalı satış mexanizmi yarandı. E, sonra sütün məyənlənməyə görə subsidiyalı mexanizm yaradıldı. Yəni bu dəstəklər zaman-zaman ötən ildirəsinə genişləndirilib. İndi bizim Zənabər ancaq traktor, kombayn olan cüzəklə satışı sistemi. Bu günlərin ilkin kənd təsərrüfat texnologiyalarına hətdelir. Soyucan barlar əhatə eləyir. İlkin yemal avadanlıqları nəhat eləyir. Toxum avadanlıqları nəhat eləyir. E, suvarma sistemlərini əhatə eləyic. Yəni artıq kənd təsərrüfatında investisiya qoyuluşu üçün bütün istiqamətlərin demək ocuq sürpriz də dəstəkləri mövcuddur. Daha sonra Ə, bizim kənd təsərrüfatının daha çox müqayisə ilə üstünlüklü olan sahələri var da, texniki bitkilərdir, meyvə tərəvəz sektorucu. Bu sahə ilə bağlı geniş ə, inkişaf mexanizmləri, təşviq mexanizmləri mexanizmlər tətbiq olunur. Nəticə etibarən bizim tərəvəzçilik sektorumuzda geniş ə, artımlar baş verir ki, bizim ixracımız da bunun özünü göstərir. Bizim meyvə tərəvəz sektorunda intensiv meyvə bağlarının salınması dövlət dəstəyi ilə bu proseslər başladı. Bizim intensiv meyvə bağlarımızın yaradılması geniş fürsət alıb. Yəni bu tipdə ə, məsələlərlə bizim ixrac potensialımız ə, artdı. Hı -hı. Bir neçə ə, rəqəmi deyim ki, yəni sonda bu deyilənlərin nəticəsi özünü göstərir konkret rəqəmlərdə. 20 ilin nəticəsi rəqəmlərdə belə xarakterizə olunur ki, kənd təsərrüfatı real ifadədə mütləq olaraq 2 dəfədən çox artıb. Hı -hı. Bu həm bitkilik sahəsini keçərlidir, həm heyvandarlıq sahəsini keçərlidir. Bu müqayisədə nə deməkdir? Hər cür şey müqayisədə əyani görsənir. Dünya Bankının məlumatları əsasında bizim apardığımız hesablamalar var ki, son 20 ildə Azərbaycanın kənd sərfatının orta illik artım tempi 3.8% təşkil etməklə həm dünyanın ortalamasından bu ciddi yüksəkdir, çünki dünyanın ortalaması 1.9'dur. Şərqi Avropa, Mərkəzi Asiya ölkələri qrupu deyilən bir qrup ki, biz ora daxilik. Onlarla müqayisədə 2.8 biz ondan yuxarıyıq. Bağatım tempi bizim region ölkələrindən, Türkiyədən, İran'dan, Rusiyadan, Cuddistan'dan, Ermənistanın hər birindən bu tempi artım tempi yüksəkdir. Yəni 3.8% orta elə bir sanki 20 ildə hər 3.8% böyümüşük düz ardıcıl olaraq. Yəni bu nəyin göstəricisidir ki, demək ki, islahatların sistemli şəkildə Məksədiyönüşdə həyata keçirilməsi ona da ə, ə, xidmət edib ki, nəticədə kənd sərfatımın artımı davamlı xarakter daşıyır. Yəni bu burada epizodik Ə, artmalar, azalmalar Hı -hı. demək olar ki baş verməyib. Bu davamlı olaraq artımla nəticələnib. Və bax dediyim kimi ixrac göstəricilərinin özündə təqribən 10 dəfədən çox bu dövr ərzində ixracın kənd təsərrəfatı vəzifə məhsulunun ixracında artım baş verib. Bu xüsusilə ə, dövlət dəstəyinin həcmində, dövlət dəstəyinin alətləri genişləndirildi. Yəni Hı -hı. mən bunların demək olar ki yarısından biraz artığını sayırdım, amma saymadığım çoxlu dəstəyə alətləri var ki dan yəni, vergi yüzəkləri gömrükdə olan idxalda istehsal vasitələrindən bu gün yemlərin idxalına, toxumların, cismlərin, tərqaların idxalının hamısına vergi gömrük yüzəkləri tətbiq olunur vəsəl. Amma birbaşa elə dövlət dəstəyinin həcmi 2007-ci illərdən ki 2007 birbaşa kənd təsərrəfatına subsidiyalar başlayıb. 2007-2022-ci illərdəki dəstəyin həcmi rəqəm ifadəsində 10 dəfədən çox artdı. Yəni bu deməkdir ki, dövlət biz kənd təsərrəfatının inkişafını prioritet məsələlərdən biri kimi olmuş bəyan şoğar xarakterini daşıyır. Bunun arxasında konkret dövlətin dəstəy mexanizmləri dayandığını göstərir. Və ixrac göstəricilərini istehsal göstəricilərini qeyd eləməklə yanaşı, bizim ərzaq məhsullarında özün təminatımızda nələr yaranıb? E, bu günlərin biz e, əsas kənd təsərrüfatı məhsullarının özümüzü təmin etməyimiz məqbul səviyyədədir. Biz meyvə, tərəvəz, kartofun, bostan məhsullarının Hı. və yumurtanın özümüzü tam təmin edib ixracatçı ölkəsiyik. Biz e, süd və ət məhsulları ilə təminatımız 83, 85, 86 faizin üzərindədir. E, bizim taxıl məhsullarının özünü təmin etməyimiz ümumi də 60 faiz yuxarıdadır. E, yəni e, biz müstəqilliyimizi yenə əldə edən ölkə olaraq, yəni keçmiş Sovetlərinin tərkibində olanda bizim ətlə, südünlə, e, taxılla özümüzü təmin etməyimizin nisbəti həmişə 30-35 faizin üzərində olub. Amma biz indi e, bu göstəricilərdə e, kifayətdir artma nail olmuş, həm də ixrac göstəricilərimizi də artırmaq şərti ilə. Yəni üstələ son vaxtlar tənbil bitkilərdə birisiz ki, pamuq istehsalında genişləndirmişik. Daha şəkər çuğunduru istehsalı təcrübəsi bizim ölkəsinin xüsusiyyətlərizə deyil, Respublika üçün, üçün. Hı -hı. bu müstəqilliyin müsbət nəticələrindən biridir. Yəni ümumi də ərzaq məhsulları ilə də özünü təmin etməyimiz məqbul səviyyəyə çatır. Yəni həm özümüzün istehsal göstəricilərimiz artdı, həm də bizim anbar ehtiyatlarımız genişlənib, lazım olan məhsulları, məsələn, deyək ki, biz ə un sənayimiz sifahat eləyir ki, bizim ehtiyatlar anbar ehtiyatlarımızda əsasında bu də olan tələbatımızı ehtiyatlar formasında təmin edək və yəhəttə biz də şəkər xammalının idxalından asılıyıq 80-90 faiz amma bizim şəkər emalı sənayimiz ixrac potensialı qədər bizə imkan verir. Məsələn, və günəbaxan qarıdağlı yağlarının Hı -hı. da bizim birs təbiiqiliyi şəraitindən asılı olan məsələdir cəncərfətdə. Onların da xammalında biz itxaldan asılıq, amma onun hazır məhsulunun ixracatçısıyıq. Nəyə görə? Çünki emal sənayesi potensialımız yaranıb. Yəni ərzaq təhlükəsizliyinin üç istiqamətdə özümüzü dəstəkləməyin üç istiqamətindən istifadə edirik. Nələr mümkünsə, yerli iqlim, təbii torpaq resursları şəraiti imkan verir, onların istehsalını maksimal artırdıq. Nələr artıra bilmiriksə, onların anbar ehtiyatlarından, üçümüzün kifayətli infrastrukturumuz vaxtı ki, bizə ehtiyat yaradır və ya nələrlə də hətta emal sənayesi potensial yaradıb onun əsasında İtxalas Astana xammalla belə biz ixrac bazarlarında iştirak edirik. Yəni bu bizim arzıq təhlükəsizliyimiz üçün də bir e, stabil bir mexanizm yaradır. Yəni son 20-nin nəticələrinin qısa olaraq bəzi elementlərinə xarakterizə edir. Eyni zamanda bizim bir məsələni də deyim ki, indi yaradılmış potensialımız bizə imkan verir ki, biz bu günü 2023-cü ildə növbəti 20 il də kənd sərfatını hara apara bilərik məsələsində də çox rahatlıqla baxa bilərik. Məsələn, biz təhlil etdik ki, Bizim indi buğda ilə özünü təmin etməyimizi daha da yüksəltmək üçün bir çağırış var. Cənab prezident bununla bağlı hökumətin qarşısına tələb qoydu. Artıq onun yeni bir aləti yarandı. Biz sadəcə olaraq ıı, qəbul olundu ki, biz müasir texnologiyanı tətbiq etməklə, yəni bu pivot sormaq sisteminin tətbiqini genişləndirməyin hesabına buğda ilə özünü təmin etməyimizin genişləndirilməsi yolunu seçmişik. Yəni sadəcə olaraq buğda istehsalı bizdə potensial dediyimiz kimi torpaq və ya təbiiyyi şəraitimiz çox əlverişli deyilsə də biz texnologiyanın gücünə texnologiyanın gücünə bu məsələdə qismən irəlləşmə nail olmaq hədəfini seçmişik. Yəni bu günkü bu potensial bizə imkan verir ki, biz e, deməli mövcud olan e, ehtiyaclarımızı daha effektiv yollarla, yəni texnologiyanı tətbiq eliyib, həm də iqtisadi səmərəli bunun hesabına, iqtisadi səmərəli yollarla da öz təcrübəmizi daha nə ilə yaxşılaşdıra biləcəyimiz üçün çox yaxşı bizim resurs bazamız var. Həm də təcrübəmiz formalaşıb. Bunu da bir nümunə kimi demək istirdim. Mənə hə, həmişə bir məsələ də çox mənalıdır və təbii ki, məsəson 20 il nöqteyə nəzərən bu məsələyə baxsa, dövlət fermerə konkret olaraq güzəşlər, köməklər, subsidiyalar və bütün bunların hamısı müsbət və fermərdən təbii ki, bu müqabilində də daha yaxşı məhsuldarlıq gözlənir. Amma ikinci bir tərəfdən dövlətin özü də qazancı da olmalıdır. Dövlət fermerə kifayət qədər kömək eləyir və bu son 20 il nöqtəy nəzərindən baxılır. Dövlətin fermerə etdiyi köməyin müqabilində fermerin verdiyi nə dərəcədə gözləniləndir və gözlənilənlər əldə olundumu? Bunun hesabına bilirsiniz, yəni hər növbədə çənt yerlərində hələ də məşğuluğun əsas mənbai kənd sərfatı olaraq qalır. Hı -hı. E, doğrudur, mən yenə deyirəm, biz 2023-cü ildə oturub artıq növbəti 20 ilə baxanda bunun Ə, özünün də dəyişməsinə ehtecaz olduğu çağırışını bir ilmiyyatçı kimi ki, səbədirəm ki, hələ də məşrugun, kənd yerlərində məşğulluq mənbəyi kənd təsərrəfatı qalması ə, çox darz da olunan bir məsələ deyil. Amma bu fakt fərqlığında qalır ki, hələ də kənd yerlərində məşğulluğun ciddi mənbəyi ə, kimi kənd təsərrəfatı çıxış edir. Yəni məşğulluğun kənd yerlərində məşğulun 50%-ni, ümumi məşğulun 36%-ni və ölkə üzrə ümmi gəlirlərin təqribən 30%-ni əhalinin gəlirlərinin Hı -hı. mənbəyi kənd təsərrəfatı çıxış edir. 25-30% Yəni bu özü bir nəticədir ki, dövlətin bir çox istiqamətində sosial iqtisində iştirak edir sektor. Bizim ixrac yərlərimizin formalaşmasında, yəni Hı -hı. biz qeyri neft ixracında min bir milyarddan yuxarı bir ixrac potensialı formalaşıb Kənçarabaddakı bizim ixrac diversifikasiyamızda kiçik də olsa özü. Hələ halhazırda kiçik də olsa ciddi təhəddüdür, amma bizim gözləntimiz daha böyük həcmdə də gör nəx içxracıdır ki, burada da yəni öz töhfəsini vermiş olacaq. Mm -hmm. Eyni zamanda ərzaq təhlükəsizliyinin stabil olması baxımından da bu çox ıı, önəmli bir məsələdir ki, ərzaq təhlükəsizliyinin təminatında da müəyyən bir dərəcədə dediyimiz kimi müstəqilliyimizdən əvvəlki dövrdən də daha yüksəy göstəricilərdir. Mən sizə bir rəqəm də deyim bununla hə. yekunlaşdırım ki, bizim 2022-ci ildə kənd sərfahatında artıq əldə olunmuş məhsul dəyər ifadəsində ekvivalenti ə 1984-cü ildəki həcmə bərabərdir. Mən bunu niyə xüsur vurğuluram? O Hı -hı. dövrdə ULANDƏR tərəfindən qoyulmuş bu növə hesabına 1970-1985-ci illərdə kənd sərvətinin inkişafının ən yüksək dövrü idi və o dövrdəki yaşın əslidir ki, biz çətin biz də o dövrdəyik. 2002-ci ildə artıq biz ən yüksək göstəricinin yenidən tarixi o rekordu təkrarladıq və ULANDƏR o vaxt deyildi ki, əmin olun ki, biz torpaqlarımızdan səmərəli istifadə etsək 70-ci illərdəki göstəricilərdən də daha çox məhsul əldə edəcəyik. Bax Bu günkü 20-nin nəticəsi, yəni o tarixi siyasi varisliyin nəticəsi həm də özünün də göstərdi ki, biz 2022-ci ildə o dövrün tarixi nəticələrini yenidən əldə etmiş olduq. Qısa da olsa onda belə çıxır ki, növbəti 20 ilə həmişə deyirsiz ki, o gün növbəti 20 ilə baxırıq, növbəti 20 ilə baxanda bu rekordu belə çıxır vur 2. Artıq yeni hədəflərimiz yana... də yəqin yaxın vaxtlarda bəyan olunacaq. Minnətdaramısa Firdawsu müəllim, çox sağ olun, bir Mən daha təşəkkür edirəm. Bayramınız mübarək. Çox sağ olun. Aqrar Tədqiqatlar Mərkəzinin direktoru Firdovsi Fikrəzadə real intervyuda qonağımız idi. Salamat qov, əsas olaraq